Salam, hər vaxtınız xeyir olsun dəyərli kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərinin tam mərkəzində. Bunun sahəsi 67 kvadratdır, kupçalıdır. Çəkilişi qonaq otağından başladıq. Qonaq otağının qarşı tərəfində mətbəxidir, mətbəx yığıblar. Koridorudur. Burada sanitar qovşağıdır. Səliqəli bir təmir ediblər. Burada belə bir detski yataq otağı var. 3 otağa düzəlmə bir mənzildir. Burada belə bir yataq otağı var. Yataq otağının qarşısından balkona çıxışıdır. 13 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir, kupçalıdır. Bu evin qiyməti 105 min manata satışa çıxıbdır. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər. Sağ olun.